Salam, hər vaxtınız xeyir olsun. Bugün sizinlə DİM test toplusu ikinci hissədən antropogenez bölməsinin izahına baxacağıq. İnsan təkamülünü sübut edən dəlillər və antropogenezin hərəkət verici qüvvələrinə. Başlayaq birinci sualdan. Antropogenezin sosial amilləri hansılardır? Antropogenezin, yəni insan təkamülünün bioloji amilləri var, sosial amilləri var. Həm bioloji, həm sosial amillər bir yerdə antropogenezin hərəkət verici qüvvələri adlanır. Burada mən bioloji amilləri çıxaram. Hansıdır bioloji amillər? Deməli, təbii seçmə, yaşamaq uğrunda mübarizə və irsi dəyişkənlik Darwin tərəfindən verilib bioloji amillərdir. Çıxmaqla rahatlıqla tapa bilərəm. Baxın, burada təbii seçmələr var. Çıxıram. Buradan da təbii seçməni çıxıram. Deməli, bu C variantında çıxıram. Uyğunlaşma var burada. Əmək, ictimai həyat tərzi, nitq və şüur, başqa sözlə təfəkkür, antropogenezin sosial amilləridir. Bunlardan ən əsas hansıdır? Əmək Engels tərəfindən bildirilib ki, yəni insanı, belə deyək, bacarıqlı insan şaxəsinin yaranmasında ümumiyyətlə ən birinci əsas əlamət hansı idi? Əmək alətləri yarada bilməsi. Buna görə cavab olur A variantı. Aşağıdakılardan hansı antropogenezin hərəkət verici qüvvələridir? Burada həm bioloji, həm sosial amilləri götürə bilərik. Baxın, təbii seçmə, deməli, əmək, nitq, təfəkkür hamısı bir yerdə antropogenezin hərəkət verici qüvvələridir. Yəni, insan təkamülünə təkan verən, belə deyək, əlamətlərdir. Düşüncəli fəaliyyətin ən ali forması insandadır. Baxın, bunlar insana bənzər meymunlardır. İnsana müəyyən bir xüsusiyyətinə görə oxşayırlar. Amma düşüncəli fəaliyyətin ən ali forması insandadır. İnsan rejimində neçə qəlsəmə yarığı var? 3 cüt. Bu kitabda şəkli verilir. Bir aylığında 3 cüt qəlsəmə yarığı olur. Şimpanze və qorillanın hər birində neçə qabırğa var? İnsana bənzər meymunlar insana 12-13 cüt qabırğasının olmasına görə bənzəyirlər. Amma bu hipon, şimpanze, qorilla, oranqutan. Bu 4 meymundan oranqutanın 12 cüt, yəni 24 qabırğası var. Şimpanze ilə qorillanın 13 cütdür hərəsinin, yəni 26 ədəd. İnsanda daimi dişlərin sayı 30 gedir. İnsana bənzər meymunlarda isə sayca da ixtisaslaşmasına görə də, yəni kəssi, köpək azı olmasına görə də oxşardır. Ona görə olur D variantı. İnsanda təsadüf edilən atavizmlər. Nədir atavizm? Əcdad əlaməti. Yəni əcdadlarında olub, əgər insanda üzə çıxarsa, anormal bir haldır. Yəni atavizm normal bir şey deyil. Rudiment normaldır. Hamımızda var. Qalıq halında qalıb istifadə etmirik. Baxın, burada da rudiment soruşur. Amma atavizm nədir? Əcdad əlamətidir və olmamalıdır insanda, belə deyək. Və hansılardır? Baxın, A variantında bədənin sıx örtüyü və quyruqluluq atavizmdir. Yəni, insan quyruqla doğularsa, bu uzaq əcdadının əlamətidir. Həmçinin bədənində sıx tük örtüyü olarsa da. Amma qulaq heyvanı atavizm deyil, rudimentdir, yəni işə yaramır. Yenə bədənin sıx örtüyü, quyruqluluq və dırnaqlar, xeyr, dırnaqlar atavizm deyil, nə də rudiment deyil. Bədənin sıx örtüyü, çoxməməlilik və quyruqluluq, bu isə atavizmdir, əcdad əlamətidir. Buradan nəyə çıxıram? Büzdüm aid deyil. Üçüncü göz qapağının qalığı da həmçinin rudimentdir. Cavab olur C variantı. 8-ci suala baxıram. İnsanda təsadüf edilən burada rudimentləri soruşur. İndi gəlin yenə çıxaq. Baxın, buradan quyruğu çıxdım. Yəni ilk gözümə görünən çıxıram. Quyruq atavizmdir. Çoxməməlilik atavizmdir. Çoxməməlilik atavizmdir. Bədənin sıx örtüyü atavizmdir. Amma bunlara baxaq. Üçüncü göz qapağının qalığı, üçüncü göz qapağı, appendix və seyrək tük örtüyü, sıx tük örtüyü, seyrək tük örtüyü hamımızda var, amma rudimentli qalıq halındadır, heç bir işə yaramır. Əksər məməlilərin bədəninin sıx tük örtüyü ilə örtülməsi onlar üçün səciyyəvi xüsusiyyətdir. İnsan üçün isə atavizmdir. 10-cu sualdan davam edək. Əksər sürünənlər üçün səciyyəvi olan xüsusiyyət
İnsan üçün isə rudimentdir. Pulcuq götürməyəcəm burada. İnsanın pulcuğu yoxdur. Kloaka Rüşeymində olur. Bu təkamülün embrioloji dəlili desəydi götürərdim. Çoxməməlilik də həmçinin olsa əcdad əlamətidir. Sıx tükörtüyü də deməli atavizmdir. C və D hər ikisi atavizmdir. Üçüncü göz qapağı isə rudimentdir. Amma sürünənlər üçün bu normal bir şeydir. Onlarda üçüncü göz qapağı var, qırpma pərdəsi kimi. Amma insanda rudimentdir. Aşağıdakılardan antropomorfluğu göstərin. Yəni insana xas olan, insanı yaradan xüsusiyyət dik yeriməkdir və dik yeriməklə əlaqədar olaraq digər suallarda da bunlar çox verilib. Dik yeriməklə əlaqədar ayaq tağı yaranır, S şəkilli onurğa sütunu, onurğanın əyrilikləri, aşağı ətrafların daha güclü inkişafı. Bunların hamısı insanın dik yeriməsi ilə əlaqəli yaranır. 11-də D-dir. 12-yə baxaq, gorilla 12, 13, 14 hər üçü soruşur ki, gorilla nəyə görə, oranqutan nəyə görə, hippon nəyə görə insana bənzəyir. Bu kitabda var, əzbərdir. Gorilla ümumi bədən nisbətlərinə görə oxşuyur. Oranqutan 12 cüt qabırğasının sayına görə mən həmişə o şəklində yadımda saxlayıram onu. 12 cüt qabırğa oranqutan belə. 14 hippon isə hamar. Bunu H-dan yadımda saxlayıram. Hamar formalı kəllə və yastı döş qəfəsinə görə insana bənzəyir. Gorilladan fərqli olaraq şimpanze ən çox oxşayandır da. O kəllənin quruluşuna, ətraflarının ölçüsünə görə bu 4 meymundan ən çox şimpanze oxşuyur. Kəlləsinin quruluşuna və ətrafların ölçüsünə görə. İnsanbənzər meymunların və insanın əcdadı öz başlanğıcını götürmüşdür pişik boyda qədim əcdaddan. Necə olub? Pişik boyda qədim əcdaddan parapitek yaranıb ən birinci. Parapitek başlanğıc verib hoda, H-O-D, hippon, orangutan və driopitek. Driopitek də başlanğıc verib qaşa, baş hərfləri ilə gorilla, avstralopitek və şimpanze. Avstralopitekdən də bacarıqlı insan yaranıb. Bu əzbərləməli olduğunuz bir sxemdir. Amma bunların hamısının əcdadı hara gedir? Pişik boyda qədim əcdada. İnsan təkamülündə aşağıdakı hansı orqanların irsi dəyişkənliyi nəticəsində insanda aydın nitq formalaşıb? Nitqlə bağlı orqanlar nəticəsində formalaşacaq da. Təbii ki, ağız aparatı ilə səs telləri harda yerləşir? 1-5-də. 17-də B variantı. 18-ci suala baxıram. Bayaq dediyimdə onurğanın S-vari əyilməsi və omad sümüyünün möhkəmlənməsi niyə baş verib? İnsan dik yeridiyi üçün. Cavab C variantı. 19-cu sual. Müzərrət təfəkkür hansı canlılara məxsusdur və o nəyin sayəsində yaranmışdır? İnsana bənzər meymunlardan fərqləndirən xüsusiyyət mücərrəd təfəkkürünün olmasıdır və nitqlə bağlı yaranıb. Nitq yaranıb, nitq inkişaf edib və insanda mücərrəd təfəkkür yaranıb. Nitqin inkişafı ilə əlaqədar ünsiyyət sayəsində bu mücərrəd təfəkkür, ən ali düşüncəli fəaliyyətin ən ali forması, bunların hamısı insana aiddir. Antropogenezin amillərindən hansı sosial amillərə aid deyil? Əmək, ictimai həyat tərzi, nitq, təfəkkür sosialdır. Yaşamaq uğrunda mübarizə, təbii seçmə və irsi dəyişkənlik isə bioloji amillərdir. Darwin tərəfindən verilib. İnsan məməlilər sinfinə aid olduğunu bildirən əlamətlər hansılardır? Deməli, elə bir əlamət seçməliyik ki, məməlilər sinfinə aid olsun. Məsələn, daxili məlumatı götürməyəcəm, çünki təkcə məməlilər sinfində deyil bu. Həmçinin diri bala doğma da, məsələn, ilanlarda belə var, bunu da çıxıram cavab variantlarından. Həmçinin iki qan dövranını da çıxıram, amma balanın südlə bəslənməsi məməlilərə aiddir. Cavab olacaq əzələvi diafraqma, yəni döş boşluğu ilə qarın boşluğunu ayıran əzələli orqan və həmçinin plasentasının olmasına görə insan məməlilər sinfinə aiddir. Bir də bala südlə bəslənir. 22-ci sual. İnsanın məməlilər sinfinə aid olduğunu bildirən əlamətlər hansılardır? Baxaq bir-bir. Diafraqma, hər qulaqda 3 eşitməsi, elə budur. Süd bəziləri, əzələvi diafraqması var və hər qulaqda 3 eşitmə sümüyü var.
Davam edək. İnsanın normal fərdi inkişafı zamanı kloaka dedik. Kloaka rişeymində olur. Yəni insan ana bətnində olanda olur. Bu da deməli, baxın rişey mərhələsində olur. Bu da təkamülün embrioloji dəlili deməkdir. Qaysəmə yarığının olması, deməli kloakanın olması, bunların hamısı təkamülün embrioloji dəlili adlanır. Göstərilənlərdən hansı antropomorfizmlara aid deyil? Dedik yenə ki, insanın belə deyək də, insanın inkişafı ilə bağlı olan bir yeniliyi seçməliyik. Baxın, dik yerimənin meydana çıxması, onurğa sütununun S-varı əyilməsi və ayaq tağının meydana çıxması. Bayaqda nə deyirəm? Deyirəm ki, insan dik yeridir. Bunun nəticəsində onurğa sütunu S-varı əyildi və ayaq tağı yarandı. A nəticəsində B və C baş vermişdir. Bunları çıxıram. Çənə aparatının yüngülləşməsi də insana aiddir. Nəyə görə? Çünki insan yumşaq qidaya keçib, bişmiş qidaya keçib. Buna görə onun çənə aparatı yüngülləşib. Bu da aid deyil, üzr istəyirəm. Amma döş qəfəsinin olması sırf insana xas olan bir şey deyil. Yəni məməlilər sinfindən əvvəlki siniflərdə də bu var idi. 25-ci suala baxıram. Göstərilənlərdən hansı antropomorfizmlara aiddir? Deməli, rüşeyimin bətin daxili inkişafı, xeyr, istiqanlılığı meydan 4 kameralı ürək, baxın, tağlı ayaq dik yerimə ilə əlaqədar D variantıdır. Məsələn, bu bütün məməlilər sinfində var. 26-cı suala baxıram. Müasir insanı insana bənzər meymunlardan fərqləndirən cəhət əmək alətləri düzəltmək və ondan istifadə etmək qabiliyyətidir. Digər variantlara baxsaq, quyruğun olmaması deyir, məsələn, burada insana bənzər meymunlarda da quyruq yoxdur. Bax, barmaqlarda yassı dırnaqlar, onlarda da var. Bu var. Nəsil qayğısına qalma əlbəttə ki, var. Mimika və jestlər insana bənzər meymunlarda da var, amma əmək alətləri insanı fərqləndirir. Müasir insanla insana bənzər meymunların oxşar cəhətləri, deməli, baxaq, yüksək inkişaf etmiş sinir sistemi və dişlərin sayı, bəli, düzgündür bu. Onların da sinir sistemi yüksək inkişaf edib, həmçinin 32 dişləri var. Hətta ixtisaslaşması da insanla eynidir. Əmək alətləri ola bilməz. Üz şöbəsinin beyin şöbəsindən kiçik olması, bax, bu ancaq insandadır. Onurğa əyrilikləri də insanda yaranıb dik yerimə ilə əlaqədar. Baxın, tağlı ayaq dik yerimə ilə əlaqədardır. Ona görə cavab A variantıdır. Antropogenez nədir? İnsanın formalaşmasının tarixi inkişaf prosesi. D variantı. 29-a baxaq. Şəkildə göstərilən bir aylıq rüşeyimin 3 cüt qəlsəmə qövsü varsa, bu insanın bir aylıq insan rüşeyimində 3 cüt qəlsəmə qövsü olur. Bu da təkamülün embrioloji dəlilidir. Şimpanzedə onurğa sütununda neçə döş fəqərəsi var? 13 cüt qabırğası varsa, 13 də döş fəqərəsi var, D-dir. Gorillanın da 13 cüt qabırğası var, 13 də döş fəqərəsi var. Burada da B variantı. İnsan ontogenezində hansı daha sonra formalaşır? Təbii ki, böyük yarımkürələr qabığındakı qırışlar. Ümumiyyətlə, bu insanda, belə deyək də, bu qırışlar çoxdur, yaranıb və belə fikirləşək də, yeni olan ən sonda yaranar da. Axı, bu bundan əvvəlki, belə deyək də, insana bənzər meymunlarda da misal üçün yox idi, belə deyək də. Ona görə böyük yarımkürələr qabığındakı qırışlar atavizm hesab oluna bilər. Dişlərin sayının azalması belə bir hadisə ümumiyyətlə baş vermir. Rudimentar tükörtüyü, xeyr, adından göründüyü kimi rudiment deyir, sıx tükörtüyü deməkdir. Bu rudimentar atavizm deyil. 5 müxtəlif yumurta əkizi atavizmdir. Çox uşaq doğulması atavizmdir, tək uşaqsa normal haldır. Hansı əlamətlərin yaranması və inkişafı həm insan, həm də insana bənzər meymunlar üçün atavizm sayıla bilər? Quyruğu və üçüncü göz qapağı. Quyruq nə? İnsanda olmadığı kimi insana bənzər meymunlarda da yoxdur. Yaransa və inkişaf eləsə artıq atavizm olacaq. Həmçinin üçüncü göz qapağının yaranması və inkişaf etməsi. Baxın, üçüncü göz qapağının qalığından söhbət getmir, rudiment deyil. Bunun yaranıb inkişaf etməsi artıq əcdad əlaməti olacaq. Çünki əcdadlarında bu əlamət vardır.
Digərlərinə də baxaq. Həddindən artıq tüklənmə insan üçün atavizm deyil. Çünki meymun üçün atavizm deyil, normal haldır. Bunu çıxıram və əmgək çıxıntısı da düzgün deyil. Çünki əmgək çıxıntısı rudimentdir. C variantında da baxın, əmgək çıxıntısı rudimentdir. Bunu da silirəm. D variantında gözüstü yastıqcıq meymunlarda var. Bunu çıxıram. Üçüncü göz qapağının və əmgək çıxıntısı. Yenə əmgək çıxıntısı rudimentdir. Bu variantı da çıxıram. Düzgün cavab A variantıdır. 35-ə baxaq. Əgər ən qədim insanlarda ilk dəfə tam formalaşmış səni altı çıxıntı yaransaydı, demək onların nitq qabiliyyəti də yarana bilərdi. Çünki çənaltı çıxıntı nitq üçün lazım idi. Əgər insanın əczadı dik yerişə keçməsəydi, dik yeriş nəticəsində biz demişdik nə yaranıb? Onurğada əyriliklər, ayaq tağı, aşağı ətraf əzələlərinin güclü inkişafı. İndi baxaq görək burada bizə nə deyib? Baxın ayaq tağı. Beyin qablığının belə baxaq, heç bir əlaqəsi yoxdur yerişlə, eşitmə sümüyünün əlaqəsi yoxdur. Üçüncü göz qapağı, balalıq və plasenta bunların heç birinin dik yerişlə əlaqəsi yoxdur. Darwinin fikrinə görə antropogenezdə neçə əsas bioloji amil iştirak edib? 3. Təbii seçmə, irsi dəyişkənlik, yaşamaq uğrunda mübarizə. Yeni doğmuş uşaqda quyruğun olması atavizm deməkdir. İnsanda bir ay yarım 3 aylıq rüşeymində quyruğun olması. Baxın uşaqlar, bu normal haldır. Rüşeymində olur, sonra itir. Əgər bu quyruqla doğulsa atavizmdir. Rüşeymində olmaq isə təkamülün embrioloji dəlilidir. Baxın, paleontoloji yox, çünki bu qazıntı deməkdir də, belə deyək. Nəsə keçmişə aid, belə deyək də, əcdada aid əlamətləri tapırlar hardansa qazıntı halında. Budur paleontoloji dəlil. Rudiment qalıq deməkdir. Amma təkamülün embrioloji dəlili embrionda, yəni rüşeymdə olan şeylərdir. Ona görə düzgün cavab Y variantıdır. 40-cı suala baxaq. İnsan orqanizmində rudiment deyil. Deməli, baxaq bir dəqiqə. Çox uşaqlılıq dedik ki, əzzət əlamətidir, atavizmdir. Üçüncü göz qapağı, qulaq seyvanı əzələləri, ağıl dişləri, apendiks bunların hamısı rudimentdir. 41-ci suala baxıram. Meymunun insana çevrilməsi prosesində ilkin mərhələdə hansı amillər daha çox təsir göstərmişdir? Gəlin variantları çıxa-çıxa daha rahat tapaq sualın cavabını. Deməli, bir dəqiqə 41-ci sualdayam. Baxın uşaqlar, meymunun insana çevrilməsi deyir burada. Nitq qabiliyyətindən söhbət gedə bilməz. Çünki nitq qabiliyyəti çox sonradan neandertallarda yaranıb da. Sonra dinin formalaşmasını da çıxıram. Çünki o da çox sonralar formalaşıb. Neandertallarda, kramanyonlarda olan şeyləri gəlin əvvəlcə buradan çıxaq. Həmçinin nəyə görə deyirəm neandertal, kramanyon? Çünki onlar artıq insan idi də. Ən qədim insan, ilk müasir insan adından biz insan görürük. Nitq neandertalda, yəni insanda yaranıbsa, hətta ən qədim yox, qədim insanda yaranıbsa, demək meymunun insana çevrilməsində bunlar hələ rol oynamayıb da. İnsan inkişaf eləyə yaranıb. Bu var onda. Həmçinin də oddan istifadəni çıxıram. Çünki oddan istifadə də insanda olub, pitekantroplarda olub. Bunu da çıxıram. Amma mutasiyalar təsir göstərib və təbii seçmə təsir göstərib ki, meymun insana çevrilib. Bioloji amil kimi, təbiət amili, yəni dəyişiklik kimi də təsir göstərir. İnsan və insana bənzər meymunlarda verilmiş xüsusiyyətlərdən ümumi olmayanı hansı cavabda göstərilmişdir? Kəsici köpək və acı dişlərin sayının eyniliyi. Bu eynidir. 32 diş var. İxtisaslaşmasına görə də eynidir. Ümumi parazitlər düzgündür. İnsanla insan bənzər meymunlar, belə deyək, eyni parazitlərə yoluxur. S-vari əyriliyi olan onurğa sütunu. Baxın, budur. Bu yalnız insandadır və dik yerişlə əlaqəli yaranmışdır. Ümumi xəstəliklər, bəli, meymunlar da insanlar kimi eyni insanın yoluxduğu xəstəliklərə yoluxa bilirlər. Həmçinin onlarda da 4 qan qrupu var. Fərq nədir? S-vari əyriliyi olan onurğa sütunu. Instagram səhifəmdə bununla bağlı video şəklində hazırladığım bir post var. İnsandan insan bənzər meymunun
belə deyək də, oxşar cəhətləri. O videoya baxanda, vizual olaraq görəndə bunların hamısı yadda qalır. Və yaxud asan yolu nədir? Yerişlə əlaqəli olan şeyləri əzbərləsəz, yerdə qalanlar belə deyək də çıxılır. Hansı əlamətlərinə görə insanı xordallar tipinə aid edirlər? Xordasının olmasına görə, qəlsəmə yarıqlarına və sinir borusunun olmasına görə. Terminlərdən hansı məməlilərin yalnız bir növünün inkişaf prosesini bildirir? Antropogenez, yəni insan. Baxaq indi. Göstərilən əlamətlərdən hansı antropogenez mənşəlidir? Yəni insan mənşəlidir. Baxın. Bir dəqiqə. Gəlin əvvəlcə variantları çıxaq. Çox məməli ümumiyyətlə insana aid olmayan, insan üçün atavizm olan bir şeydir. Sıx tik örtüyü də həmçinin, quyruqluluq da həmçinin atavizmdir. Gəlin bu B ilə Y arasında qalaq. Deyə bilərsiniz ki, Y variantı da düzgündür də. Üçüncü göz qapağının rudimenti. Bunu nəyə görə götürmürük? Çünki düzdür, bəli, insan üçün, insanda üçüncü göz qapağının rudimenti var. Amma sırf mən bunu antropogenez insan mənşəli deyə bilmirəm. Çünki insana bənzər meymunlarda da bu üçüncü göz qapağı rudiment şəklindədir. Amma rudiment tük örtüyü, yəni seyrək tük örtüyü, hamımızda olan bax bu seyrək tük örtüyü sadəcə insana xasdır. Heyvanlarda yoxdur, daha doğrusu meymunlarda, insana bənzər meymunlarda yoxdur axı, onlarda sıx tik örtüyüdür. Y variantı həm meymundadır, həm insanda, amma rudiment tik örtüyü yalnız insandadır. İnsan bənzər meymunlardan fərqli olaraq insanlar üçün aşağıdakılardan hansı daha səciyyəvidir? Ayaq venalarının genişlənməsi və bu dik yerişlə əlaqəli bir hadisədir. Baxın, parazitlərə yoluxma var. Onun da sümüyü sına bilər, insanın da, meymunun da sümüyü sına bilər. Qaran yatalığıdır və badır, yəni dedik, eyni xəstəliklərə, eyni parazitlərə yoluxa bilirlər. Antropomorfozlara aid olmayan beyin şöbəsinin üz şöbəsinə nisbətən böyük olması, bu düzgündür. Ayaq tağının əmələ gəlməsi düzgündür, dik yerişlə əlaqədar. Oma sümüyünün möhkəmləsi düzgündür, dik yerişlə əlaqədar. Onurğa sütununun esvari əyriliyinin yaranması düzgündür, yenə dik yerişlə əlaqədar. A dik yerişlə əlaqəli deyil, bunu yadınızda saxlayın. Quyruğun yox olması isə antropomorfoz, yəni antropomorfoz dedikdə təkrar eləyirəm. İnsanı ümumi yüksəlişə aparan bir şey nəzərdə tutulur da. Quyruq insanda yox olmayıb ki, artıq meymunlarda yox olmuşdur. Ona görə cavab Y variantıdır. Hətta insan bənzər meymunlara artıq yox olmuşdur. Hansılar eyni zamanda yaşaya bilərdilər? Ya parapiteklərdən yaranan hippon, orangutan, diriopitek, ya da diriopitekdən başlanğıc götürən gorilla, avstralopitek, şimpanze. Cavab C variantı. Avstralopiteklər hansı geoloji dövrdə meydana çıxmışdır? Hansı erada yaşamışlar? Əzbərə dayanan bir sualdır. Neogendə yaşayıblar. Kaynozoy erası Neogen dövründə. 50-də B, 49-da cavab Y. 51-ci suala baxıram. Antropogenezin amillərini bölüb iki yerə, bioloji amillər, sosial amillər. Bioloji amillərdən birini verib təbii seçmə, yaza bilərdi burada irsi dəyişkənlik, yaşama uğrunda mübarizə. İndi sosial amilləri istəyir bizdən. Sosial amillər hansılar idi? Əmək, ictimai həyat tərzi, nitq və təfəkkür. Əmək, ictimai həyat tərzi, nitq və təfəkkür. Biz dedik ki, bunlardan ən vacibi Engelsin fikrinə görə əmək idi. Çünki insan əmək alətləri düzəltməklə digərlərindən fərqlənib, ictimai həyat tərzi keçirib, nitqi yaranıb, nitq nəticəsində təfəkkürü yaranıb və belə deyək, fərqlənib digər canlılardan. İctimai həyat tərzi, nitq, təfəkkür, əmək verilməyib də deyəsən. Cavab olur 3, 4, 6. 52-ci suala baxıram. Antropomorfozlara aid olan nədir? Antropomorfoz təkrar eləyək. İnsana aid olan, insanı ümumi yüksəlişə aparan, insanda yaranan şeylər. Döş qəfəsinin olması, xeyr, bu tək insana aid deyil. Dik yermənin meydana çıxması düzgündür.
Döş qəfəsinin yanlara doğru genişlənməsi, bu da düzgündür. Uşaqlar, bura diqqət edin. Həmişə burada deyirlər ki, yanlardan genişlənməsi. O yanlışdır. Yanlara doğru da, belə sağa sola doğru genişlənməsi insana xasdır. Yanlardan yox. Meymunu fikirləşin də, belə meymun belin büküb gəzir axı, belə döş qəfəsi də içəri doğru sıxılır. Amma insanda dik yerişlə əlaqədar döş qəfəsi yanlara doğru genişlənib deyə bilərsiniz. Dişlərinin ixtisaslaşması xeyr, bu meymunlara da aiddir. Çənə aparatının yüngülləşməsini də götürürəm yumşaq qidaya keçirlə əlaqədar olaraq. Cavab olur 2, 3, 5. İnsan da embrional inkişaf dövründə formalaşır, yəni ana bəhdində olanda. Hansı formalaşır? Zigot, çünki zigotdan yaranır düşey döldə. Biz zigotu götürürəm. Qamet xeyr, qamet yaranır cinsi yetişkənlik dövründən sonra. Blastulada bəli, zigot parçalanır, blastulaya çevrilir. Dişlərin çıxması xeyr, dişlər çıxır 6-7 ayında. Deməli, göz, bəli, gözdə ana bəhnində olanda formalaşır. İkincili cinsi əlamətlər də cinsi yetişkənlik dövründə yaranır. Birinci cinsi əlamətlər embrional dövrdə formalaşır. Birinci cinsi əlamət, yəni bu qız uşağıdır, yoxsa oğlan uşağı. Cavab olur 1, 3 və 5. 54-cü suala baxaq. Yetkin oranqutanın döş qəfəsində olan sümüklərin sayı onun dişlərinin sayından nə qədər çoxdur? Oranqutanın döş qəfəsində neçə sümük var? İnsanda olduğu qədər, yəni 37, çünki onun 12 döş fəqərəsi var. Daha doğrusu 12 cüt qabırğası var. 12 cüt qabırğası varsa 12 döş fəqərəsi var. Bir dənə də döş sümüyü var. 12 vur 2, 24 qabırğa, 12 döş fəqərəsi, 1 döş sümüyü. Neçə elədi? 37. Dişlərinin sayı da 32-dir də, normal insanda olduğu qədər. 37-dən də 32-nə çıxanda cavab eləyir 5. 55-ə baxaq. Yetkin şimpanzedəki dişlərin sayı oranqutanın döş qəfəsində olan sümüklərin sayından nə qədər azdır? Şimpanzedə var 32 dənə diş. Oranqutanın döş qəfəsində yenə 37 sümük var. 37-dən 32-nə çıxanda cavab olur 5. Yenə deyir, oranqutanın döş qəfəsində olan sümüklərin sayı şimpanzenin döş qəfəsində olan sümüklərin sayından nə qədər azdır? 3 qədər azdır. Yəni 2 qabırğa 1 fəqərə qədər azdır. Yəni çünki orangutanda 12 cüt qabırğa var. Şimpanzedə 13 cüt. Gorillada, şimpanzedə 13 cütdür. İndi bunun döş qəfəsində var 37 sümük, şimpanzedə var 40 sümük. 40-dan 37-nə çıxıram, cavab olur 3. 57-ci suala baxıram. Oranqutanın döş qəfəsində olan sümüklərin sayı gorillanın döş qəfəsində olan sümüklərin sayından nə qədər azdır? İndi orangutanda 37-dir, gorillada yenə 40-dır. Nə qədər azdır? 3 qədər azdır. 40 çıxılsın 37. 58-ci suala baxaq. Yetkin orangutanda daimi dişlərin sayı yenə 32. Qabırğaların sayı 12 vur 2, 24. 32-dən 24 çıxanda cavab eləyir 8. İndi isə baxırıq insanın tarixi inkişafının mərhələləri ən qədim və müasir insanlara. Həmçinin burada irqlər də var. Başlayaq birinci sualdan. İnsan irqlərindən hansına nazik, dar burun xasdır? Burada deməli avropoidlərdədir. Nazik, dar burun avropoidlərə aiddir. İkinci sual. İlkin aydın nitq ilk dəfə hansı primatlarda yaranmışdır? Nitq biz deyirik neandertallarda, sonra isə kromanyonlarda. Cavab isə C variantı neandertallarda. Çünki neandertallarda düzdür, bəzilərində aydın olmayan nitq idi, bəzilərində isə aydın nitq. Yəni birinci dəfə yaranıb neandertallarda. Antropogenez prosesi neçə mərhələyə bölünür? 3 mərhələyə. Ən qədim və ilk müasir insanlara 3 mərhələyə böləcəyik. 4-ə baxaq. Hansı daha qədimdir? Daha qədim deyirsə, biz meymun götürəcəyik, insan yox. Ona görə gəlin əvvəlcə bacarıqlı insanla neandertalı çıxaq. Çünki bunlar insan növləridir. Meymunlar qalsın. Həmçinin də burada ən qədimi parapitekdir. Çünki parapitek yaranır pişik boyda qədim əcdaddan. Yəni burada pişik boyda qədim əcdad yoxdur. Yəni ən qədim odur. Ondan isə yaranır parapitek. Parapitekdən yaranıb hippon, orangutan, driopitek. Yəni ən qədim parapitekdir. Hansı daha qədimdir? Bura baxaq. Hə, burada da driopitek olacaq. Çünki baxın,
antrop, insan çıxıram, yenə insan çıxıram, bu da insan növüdür, çıxıram. Bunlardan isə Driopitekdən Avstralopitek yaranıb. Demək, hansı daha qədimdir? Driopitek cavab olur D variantı. 6-cı suala baxaq. Azxantroplar qrup halında yaşayırdılar, sürü halında yaşayırdılar. Yəni demək bu iki cavabdan biri düzgündür. Qrup halında yaşayan neandertallar idi. 50-100 nəfərlik qruplarla yaşayırdılar. Yəni birinci onlarda deyirik biz. Ona görə azxantroplar sürü halında yaşamışlar deyəcəyik. Deməli, Qanalda çıxıntısı olmayıb, mütləq neandertalda olub, əmək alətlərini bəzəməkdə bunlarda deyildi. Qədim insanlardır, xeyr, ən qədim insanlar olmalıydılar. Cavab B variantıdır. 7-ci suala baxaq. Qeyd edilən dəlillərdən hansı insan irqlərinin bir növə aid olduğunu bildirir? Növ deyir burada, insan növü. Biz növün tərifində nə deyirik? Hamısı növ çarpazlaşmalıdır və döllü nəsil verməlidir. Deməli, irqlər arasında asanlıqla çarpazlaşma və döllü nəsil vermə olduğuna görə cavab olur B variantı. Sort və cinslərin yaranma tarixi hansı dövrdən başlayır? Sort və cins yaranırsa, demək ki, insanlar əhliləşdirməklə, deməli, mədəniləşdirməklə məşğul olmağa başlamışdılar. Bu isə yaranıb kromanyonlarda. Kromanyonlar heyvanları əhliləşdirib, əkinçiliklə məşğul olub. Demək ki, burada sort və cins artıq yaranıb, insan, belə deyək də, insan tərəfindən yaradılıb. 9-cu sual, insan irqləri arasındakı fərqlər nədən ibarətdir və onlar nə ilə izah olunur? Deməli, biz irqi ayrı seçkiliyə yol verməməliyik. Yəni, irqlər bir-birindən fərqlidir deyə bir şey yoxdur. Fərq var, bəli, sadəcə morfoloji cəhətdən. Yəni, burada hansı cavablar yanlışdır və çaşdırıcıdır? Ayrı əczaddan yaranıb, belə deyək, fərqli əqli qabiliyyətlərində fərq var və s. Bu cavablar tamamilə yanlışdır. Sadəcə və sadəcə mühit şəraitinə uyğunlaşma ilə əlaqədar onlar bir-birindən morfoloji, yəni xarici görünüşünə görə fərqlənirlər. Cavab olur D variantı. 10-cu suala baxaq. İnsanın formalaşması prosesində hansı mərhələlər vardır? Bölürük ən qədim, qədim və ilk müasir insanlara. Cavab olur C variantı. 11-ci suala baxaq. Kromanyonların skelet quruluşunun hansı xüsusiyyəti onlarda aydın nitqin yaxşı inkişaf etdiyini göstərir? Onların nitqi biz nə ilə əlaqələndirik? Çənəaltı çıxıntı ilə. Demək ki, çənəaltı çıxıntısı yaxşı inkişaf edib ki, onda aydın nitq var imiş. Cavab olur A variantı. 12-ci suala baxıram. Bacarıqlı insanın hansı əlamətləri onu müasir insana bənzətmişdir? Bacarıqlı insan kimdən yaranıb? Avstralopiteklərdən və bu avstralopiteklərdən bəziləri başlayıb əmək alətləri yaratmağa və buna görə deyirik ki, ondan bacarıqlı insan yaranır. Ona görə cavab olur D variantı. Digər istəyirsiniz variantlara da baxaq. Aydın, burada da baxın əmək aləti düzəltmək var. Aydın nitq olmayacaq. Aydın nitqi biz dedik neandertala. Burada isə morfoloji əlamətlər və nitq hamısı yanlışdır. Nitqləri çıxanda belə cavab çıxır. Çünki nitq deyirik ki, yaranıb neandertalda. Sinantropun sağaxay olmasını necə müəyyən etmişlər? Baxıblar ki, beyninin sol payı sağdan daha yaxşı inkişaf edib. Demək ki, bu sağaxay imiş. 14-də baxaq. İlk dəfə zəif inkişaf etmiş çənəaltı çıxıntı əmələ gəlmişdir. Çənəaltı çıxıntı dedik neandertaldadır. D variantı. Baxırıq 11-də. Əgər sinantropun çənəaltı çıxıntısı olsaydı, onda demək ki, nitq qabiliyyəti olardı. Çənəaltı çıxıntı gördünüz, bunu nitqlə əlaqələndirməlisiniz. Engelsin fikrinə görə antropogenezdə neçə əsas sosial amil iştirak edib? Engels əmək, ictimai həyat tərzi, nitq və təfəkkür demişdir. Sosial amil dediyi üçün cavab da 4 olur. Ən əsas bunlardan demişdik ki, əməkdir. İnsan əmək alətləri düzəldib əməklə məşğul olmasına görə belə deyək də təkamül edib. Bioloji amildə desəydi 3 amil götürəcəkdik. Təbii seçmə, irsi dəyişkənlik, yaşama uğrunda mübarizə. Bu da bağlıdır Darwinin adı ilə.
17-ci suala baxıram. Eylervin diaqramına uyğun bənzəri müəyyən edin. İndi kromanyonlara aid olanları kromanyonların, sinantroplara aid olanları isə sinantropların hissəsindən yazmalıyıq. Baxaq indi oddan deməli istifadə edirdilər. Oddan həm kromanyonlar, həm sinantroplar istifadə edirdilər. Bu hər ikisinə aiddir. Çənəaltı çıxıntıları yox idi. Kromanyonlarda var idi. Sinantroplarda isə çənəaltı çıxıntı olmayıb. Bu 2-dir. Qalıqları Avstraliyada da tapılmışdır. Bu Avstraliya fərqli bir belə deyək də qitə. Bu aiddir yalnız kromanyonlara, sinantropların qalıqları tapılmayıb. Qaşüstü yastıqcıqlara malik idilər. Kromanyonlarda artıq qaşüstü yastıqcıq yox idi, ancaq sinantropda idi. Aydın nitqə malik idi kromanyonlar. Çünki çənəaltı çıxıntıları artıq yaxşı inkişaf etmişdi. Paltar geyinirdilər. Hər ikisi paltar geyinirdi. Hər ikisi dəri paltar geyinirdi. X-də 3, 5, Y-də 1, 6, Z-də isə 2, 4 olacaq. Buna uyğun gələn cavab variantı C variantıdır. 18-ci suala baxaq. Aşağıdakı mülahizələrdən hansı doğru deyil? Kromanyonlar rəsmlərin çəkilməsində mineral boyalardan istifadə etmişdir. Bəli, onlar artıq boyalardan istifadə edərək rəsm çəkə bilirdilər. Heidelberg adamın dişlərinin quruluşu müasir insanınki kimi olmuşdur. Bəli, çox bənzəyirdi. Neandertalın onurğa əyrilikləri müasir insanınkindən daha zəif inkişaf etmişdir. Əlbəttə ki, insanda dik yerişlə əlaqədar olaraq deməli 4 onurğa əyriliyi yaranmışdır. Sinantropların qalıqları neandertalların qalıqlarından əvvəl tapılmışdır. Burada ən çox rastlaşdığımız cümlələrdən biri də budur. Bunu bir dəfə yadda saxlayırıq. Birinci qalığı tapılan neandertal olmuşdur. İlk dəfə neandertalın qalığı tapılıb. Ona görə cavab D variantı. 19-cu suala baxıram. Aşağıdakı mülahizələrdən hansı doğru deyil? Pikantroplarda çənəaltı çıxıntı olmamışdır. Pikantroplarda çənəaltı çıxıntı bəli olmayıb, nitqi də olmayıb. Neandertalın beyninin həcmi pikantropun beyninin həcmindən daha artıqdır. Bəli, çünki neandertalda 1400 idi, pikantropda 900, 1100. Bu da düzgündür. Məndən yanlış cavab variantını istəyir. Pikantroplar daşdan ibtidai ərsin və burğular düzəltmişdir. Düzgündür. Avstralopiteklər Kaynozoy erasının Paleogen dövründə yaşamışlar. Xeyr, Neogendə yaşayıblar. Bu yanlışdır. 20-ci suala baxaq. Təbii seçimi aşağıdakılardan hansına daha az təsir göstərib? Hansı belə deyək, daha deməli yenidir? Hansı daha deməli bir dəqiqə. Hansı daha yenidirsə, demək ki, ona daha az təsir göstərib də. Digərləri, məsələn, neandertala təbii seçimə təsir göstərib, kromanyonlara çevriliblər, pikantroplar, sinantroplara və s. Amma deməli, ən qədim insanlar, qədim insanlar ilk müasir insanlara çevrilib. Bunlardan ən az təsir göstərib, təbii ki, kromanyonlara. Cavab olur A variantı. Burada ağlım burada Y variantına getdi. Kromanyonlarla neandertalların mədəniyyətləri arasında böyük fərq olmuşdur. Bu da düzgündür. Niyə? Çünki kromanyonlar artıq nəsil qayğısına qalırdılar. Ona görə yəni fərq var idi onlarda. Neandertallarla kromanyonlar arasında fərq var idi. Deməli, 20-ci sual dedik. Müasir insana hansı daha yaxındır? Kromanyon demək ki, ona daha az təsir göstərib. Deməli, 21-ci sualda deyilir ki, neandertalları ən qədim insanlardan fərqləndirən cəhət neandertallar qədim insanlardır. Ən qədim insanlardan artıq ilkin aydın nitqinin olmasına görə fərqlənir deyə bilərik. Cavab B variantıdır. 22-ci suala baxaq. Mülahizələrdən hansı doğru deyil? Gəlin bir-bir cavab variantlarına baxaq. Meymunlarda alın və gicgah nahiyələri pikantroplara nisbətən zəif inkişaf etmişdir. Pikantrop, insan artıq, antrop sözü var burada.
ən qədim insanlar, yəni meymunlardan daha güclü beyinə malik idilər. Elə deyil? Demək ki, bəli, meymunların alın və gicgah nahiyələri pitekantroplardan daha zəif inkişaf etmişdir. Heidelberg adamının dişlərinin quruluşu müasir insanınki kimi olmuşdur. Bəli, oxşuyurdu. Biraz iri idi, amma insanınkinə oxşardır. Kromanyonlarda onurğa əyrilikləri yaxşı inkişaf etmişdir. Digərlərinə nisbətən bəli. Kromanyonlar sığınacaqlarda yaşamışlar. Bəli, sığınacaqlarda yaşayırdılar. Sinantropların qalıqları neandertalların qalıqlarından əvvəl tapılmışdır. Baxın, bayaqki cavab variantı. Çətin suala oxşuyur, amma cavab buradadır. Neandertalların qalıqları birinci yaranıb. Bunu biləndə belə çox sualı həll eləmək olur. 23-cü suala baxaq. Aşağıdakı mülarizələrdən hansı doğru deyil? Pitekantroplarda mimiki əzəllər inkişaf etmişdir. Bəli, inkişaf etmişdir təbii ki. Kromanyonlar neandertalların arasında yaşamışlar. Bu ifadə də düzgündür. Sinantroplar oddan istifadə etmişlər. Bəli, hamı pitekantroplar da, sinantroplar da oddan istifadə edirdilər. Pitekantroplar bəli, daşdan ibtidai ərsin burğu kimi əmək alətləri düzəldirdilər. Avstralopiteklər Kaynozoy erasında yalnız antropogen dövründə yaşamışlar. Bu yanlışdır, çünki elə fakt neogende yaranıbdır da, təkcə antropogende yaşamış olmur axı. Cavab E variantıdır. 24. İnkişaf səviyyəsi baxımından bacarıqlı insan hansı varlıqlar arasında keçid forma olmuşdur? Avstralopiteklər dedik ki, əmək alətləri yaranıb, bacarıqlı insanlara şaxə verib. Üzr istəyirəm, bacarıqlı insan isə başlanğıc verib pitekantroplara. Cavab olur D variantı. 25-ə baxaq. Qorillalar insanların əcdadı hesab olunmur. Niyə? Baxın, mən bu ardıcıllığı yazsam, bilmirəm, bundan əvvəlki hissədə yazmışdım, yoxsa yox. Biz dedik ki, parapitek başlanğıc verib hippona, orangutana və driopitekə, elə deyil. Driopitekdə bunlar kor şaxədirlər, orangutan və hippon. Bunlar çox şaxədir. Driopitek isə başlanğıc verib qorillalara, qorilla, avstralopitek, şimpanzeyə başlanğıc verib. Bunlardan insan hansından yaranıb? Avstralopiteklərdə, yəni qorilla və şimpanzedən də yaranıb. İnsanın əcdadı deyil. Çünki baxın, bu səviyyədə artıq onlar bir-birindən ayrılıblar. Onların birgə təkamülü, deməli, driopiteklər səviyyəsində ayrılmışdır. Baxın, qorilla budur, insan buradan yaranıb. Artıq burada onlar bir-birindən ayrılıblar. Hansılar eyni zamanda yaşaya bilərdilər? Baxın, bu cədvələ baxa bilərik. Baxın. Parapitekdən hippon, orangutan, driopitek yaranıb da, elə deyil. Demək, hamısı bir dövrdə yaşayıb. Hippon, orangutan, driopitek cavab olur B variantı. 27-ci suala baxıram. Kromanyonlar haqqında doğru olanları seçməliyəm. Beyninin həcmi 1400-dür, xeyr, 1600-dür. Çənaltı çıxıntı yaxşı inkişaf edib, bəli, aydın nitqi var idi. Beyninin həcmi 1600, bu düzgündür. Qalıqları ilk dəfə Afrikada tapılıb, xeyr, Fransanın Kromanyon kəndində tapılıb, adı da bununla əlaqəlidir. Qalıqları ilk dəfə Yava adasından tapılıb, xeyr, o da pitekantropdur. Cavab olur 2 və 3. 28-ci suala baxıram. Sxemə əsasən doğru müddəaları seçin. Beyninin həcmi 1600, xeyr, 1220-dir sinantropda. Çənaltı çıxıntı yaxşı inkişaf edib, xeyr, ümumiyyətlə olmayıb. Qaşüstü yastıqcıqları bəli olub. Beyninin sol payı sağa nisbətən yaxşı inkişaf edib, bəli, çünki sağa xayirdir. Qalıqları ilk dəfə Fransada, xeyr, sinantrop Çin adamı deməkdir, Çin insanı deməkdir. Qalıqları ilk dəfə tapılıb Çində. Burada düzgün cavab olur 3 və 4. 29-cu suala baxıram. Baxın, burada olacaq davamı. Yalnız antropogen mənşəli olan. Yalnız antropogen mənşəli mən səs deyə bilmərəm. Çünki meymunlar da səs çıxara bilirlər də. Nitqin yaranması bəli, insanla əlaqəlidir. Daxili mayalanma da digər məməlilərdə mövcuddur. Bunu da götürmürəm. Onurğada isfari əyrilik bəli, yalnız insandadır. Dik yerişlə əlaqəlidir. Beyin qabığında nitq mərkəzinin yaranması da həmçinin danışdığı üçün, nitqi olduğu üçün beyin qabığında da nitq mərkəzi yaranır. Qulaq seymanı isə digər məməlilərdə də var. Burada düzgün cavab olur 2, 4 və 5.
30-cu suala baxaq. Meymunları müəyyən edin. Antropları çıxıb pitekləri götürün. Baxın, antrop insandır. Antrop insandır. Neandertal qədim insandır. Pitek, pitek, pitek. 3, 5, 6 olur. 30-da yəni cavab olur 3, 5, 6. Davam edək. Sadalanan orqanizmlərdən hansı homo cinsinə, yəni insan cinsinə aiddir? Pitekləri çıxdıq. 2, 4, 6. Piteklər getdi. Antrop, buna baxın, pitekə baxmayın da, sonunda antrop varsa insandır, meymun insan deməkdir. Bacarıqlı insan da həmçinin insandır. Sinantrop da antrop insandır. Cavab olur 1, 3 və 5. Uyğunluğu müəyyən edin. Paltar geyinmirdilər. Neandertallar, kromanyonlar geyinirdilər, amma pitekantroplar paltar geyinmirdilər. Bu olacaq A variantı bura, birinciyə aiddir. Qaşüstü yastıqcıqlar pitekantropda var idi. Neandertalda var idi, amma kromanyonda artıq yox idi. Mitoxondri deyintisi müasir insana çox yaxın olmuşdur. Bu Neandertala aiddir. Qalqları ilk dəfə İspaniyada tapılan da Neandertaldır. Yaşayış məskənləri yox idi pitekantropların. Bunlar sığınacaqlarda falan yaşayırdılar. 1-də olur A-Y, 2-də C-D, 3-də isə B variantı. 33-cü suala baxaq. Bizə deməli təkamülün cədvəlini veriblər. Biz bu boşluqları doldurmalıyıq. Və rəqəmlərlə ifadə etməliyik. Soldan sağa, aşağıdan yuxarıya doğru. Yəni cavabı deyəndə birinci belə, sonra isə belə deməliyəm. Baxaq. İnsan təkamülünün mərhələləri bölünür. Ən qədim və ilk müasir insanlar. Demək ki, burada olacaq qədim, burada isə olacaq ilk müasir insanlar. Ən qədim insanlar isə ayrılır dedik, deməli, pitekantroplar, sinantroplar. Amma biz nəyə əsasən deməliyik bunu? Dəri paltar geyinməyinə görə. Dəri paltar geyinən sinantroplar idi. Pitekantroplar çünki paltar geyinmirdilər. O olur 5. Və bunların arasından bura bir də digər aid olan pitekantropdur. Pitekantrop, sinantropdan dəri paltar geyinəni bura yazdım, sinantropu yazdım bura. Ən qədim insanlar bitdi. Və qədim insanlara onsuz da aiddir bir dənə neandertallar. Bura 1 olacaq. İlk müasir insanlar da ki, kromanyonlardır. Burada 4 olacaq. Ardıcıllıq deyir soldan sağa, aşağıdan yuxarıya doğru. Deməli olur 3, 6, 5, 2, 1, 4 şəklində. Baxıram 34-cü suala. Parapiteklərdən yarananları, sonra parapitek bilirsiniz ki, şaxə verir nələrəsə, indi deyəcəm. Sonra diopitek də şaxə verir axı. Yaranır ondan da gorilla, avstralopitek, şimpanze. Burada da baxın bacarıqlı insan yaranıb. Nəsə də yəni bu boşluqları doldurmalıyıq. İndi baxaq. Parapitek başlanğıc verir hippon, orangutan, diopitek. Elə deyil. Burada bax. İndi hardan biləcəm ki, bunlardan hansı diopitekdir? Oradan biləcəm ki, baxın, şaxə verən diopitekdir. Hipponla orangutan çünki kör şaxədir. Hippon, orangutan, X-dir, Z-dir. İndi hardan bilim ki, hansı orangutandır? X yoxsa Z? X-də 12 döşmə qərəsi varsa, demək ki, bu orangutandır. Yerdə hansı qaldı? Hippon, deməli Z-də olur, hippon. Diopitek də başlanğıc verir. Gorilla, avstralopitek və şimpanze. İndi bunu hardan biləcəm? Baxın, bacarıqlı insana şaxə verən hansıdır? Avstralopitek, A bura aid olur. Digərlərindən də baxın, emin müasir növlərinin isə kəllənin quruluşu və ətrafların ölçülərinə görə insana daha çox oxşayan hansıdır? Şimpanze. Yerdə hansı qaldı? Gorilla. Demək ki, K-da gorilladır. Ona görə ardıcıllığı bizdən X, Y, Z, M, K, L şəklində istəyir. Bir yazaq. X hansıdır? Orangutan, yəni 6. Y diopitekdir, yəni 1. Z hippondur, yəni 4. M, K, L, M şimpanzedir, yəni 3. K gorilladır, yəni 5. L isə avstralopitekdir, yəni 2.
6, 1, 4, 3, 5, 2 şəklində olur ardıcıllıq. Düzgün cavab da olur 6, 1, 3, 6, 1, 4, 3, 5, 2. Belə antropogenez bölməsinin izahını bitirdik. Mən sizə necə kömək eləyə bilərəm bu bölmənin izahı ilə bağlı? Mənim Instagram səhifəmdə bu antropogenezdən ən qədim, ilk müasir insanların hamısının, məsələn, hansı paltar geyinirdi, hansı geyinmirdi, hansının qalığı harda tapılıb, beyinlərinin həcmi və s. tam bir cədvəl şəklində yığıb Instagram səhifəmdə yerləşdirmişəm. Oradan baxsanız, yəni o cədvəli əzbərləyib bir-birindən fərqləndirə bilsəniz ki, hə, məsələn, beyinlərin həzmini ən azından çoxdan aza doğru əzbərləyə bilsəniz və yaxud harda tapılıb və yaxud hansı paltar geyinirdi, hansı harda yaşayırdı. Yəni bunu cədvəl şəklində öyrənməsəz, yəni o nəzəriyyədən mətn şəklində öyrənəndə insan yanında bir şey qalmır. Yəni mən onun köməkliyi ilə belə əzbərləyə bilirəm. Bir də bax bu ardıcıllıqda parapitekdən H-O-D, Diropitekdən də Gorilla, Avstralopitek, şimpanze yaranır. Buranı əsas qavramaq lazımdır. Yerdə qalanlar asandır. Belə bu qədər. Kanala abunə olmağı, videonun faydalı olması üçün yoldaşlarınızla bölüşməyi unutmayın. Sağ olun, salamat qalın.